Ya Rəbb, Ya Rəbb, sənin kəlamın deyir ki, İsa Məsihdə olanlara heç bir məhkumiyyət yoxdur. Həqiqətində sən o məhkumiyyətdən bizi azad etdin. Sən sahib çıxdın bizə. İtmiş övladlarına, sırasını azmış övladlarına sən sahib çıxdın, ya Rəbb. Ya Rəbb, bizi aldın, bizə qiymət verdin. Bizi ata düşündürdün. Bizi ata həqiqətinlə tanış etdin, ya Rəbb. Ya Rəbb, bu gün biz sənin həqiqətinin ardınca gedirik, ya Rəbb, sənin sayəndə. Ya Rəbb, bu bizim şücaətimiz deyildi. Biz günahlıydıq, günahkar övladlarıq. Sən bizim ürəyimizə baxdın. Ürəyimizi gördün, ya Rəbb. Ya Rəbb, və o ürəyi tamamilə özünə tabe etdirdin. Şükürlər olsun, izzət olsun sənə, ya Rəbb. Minnətdarıq ata. Yüzlər dəfə, milyonlar dəfə, milyardlar dəfə sənin qarşında dayanırıq. Baş əyirik, səcdə qılırıq. Boyun əyirik, ya Rəbb. Nə yaxşı sən varsan. Nə yaxşı bizi bu dünyanın məhkumiyyətindən azad etdin. Ya Rəbb, sənə şükür olsun. Şükür olsun gözlərimizi asdığına görə. Ya Rəbb, bizi şəfalandırdığına görə. Bizi dünyanın hər bir o pis libasından tamamilə azad etdiyinə görə. Bizi ata, gəlinin kimi gördüyünə görə sənə minnətdarıq. Eləcə sən sevirsən bizi, ya Rəbb. O qədər sevirsən ki, ata, sən bizi bəziyirsən, ata, yaraşıq verirsən, ata, geyindirirsən, ya Rəbb. Ya Rəbb, sənə şükür olsun, sənə izzət olsun. Ya Rəbb, bəy gəlini necə görmək istəyirsə, sən də eləcə bizi görmək istəyirsən. Ya Rəbb, sənə şükür olsun, sənə izzət olsun. Qoy eləcə də biz, ata, sənə layiqli bir gəlin ola bilək. Sənə layiqli, ata, sənin qarşında, sənin buyruqlarında yaşayan, sənin ata, xidmətçin kimi bu dünyanın hər bir vəziyyətində, ya Rəbb, biz sənə özümüzü bəxş edə bilək. Haleluya, sənə şükürlər olsun, sənə izzət olsun. Milyonlar dəfə, milyardlar dəfə sənin qarşında dayanırıq. Təzim edirik sənin qarşında, ya Rəbb. Sən bizi ata, dünyanın ata düz olmayan həyatından azad etdin. Bir zamanlar palçılara, ocaqlara, pirlərə özümüzü qurban verirdik, ya Rəbb. Özümüzü orada axtarırdıq, ya Rəbb. Nə isə ala bilək, nə isə sənə yaxın ola bilək, ya Rəbb. Atadan, babadan, nəsildən olan yalanlara inanaraq, ya Rəbb, bu yalanı həqiqət sayaraq öz həyatımızı davam etdirirdik. Ancaq sən gəldin, ata. Görməyən gözlərimizə görən işıq verdin, ya Rəbb. Ya Rəbb, dünya işığını əlimizdən aldın və sən bizə, ata, nurlar atasının işığını verdin. Sənə şükür olsun, sənə izzət olsun. Və biz sənin qarşında təzim edirik, ya Rəbb. Bu gözəlliyə görə, bu qabiliyyətə görə, ya Rəbb, bizə sən vermisən, ya Rəbb. Xarakterimizi dəyişdiyinə görə, ya Rəbb, yaşamımızı dəyişdirdiyinə görə sənə çox-çox minnətdarıq, ya Rəbb. Şükürlər olsun, izzət olsun bizim yaradanımıza. Var olan, var olmuş atamıza minnətdarıq, ya Rəbb. Şükür olsun və izzət olsun, ata. Haleluya. Bu həqiqət, ata, heç bir şeydə, heç bir yerdə yoxdur. Yeganə ata sənsən ki, bu həqiqətlə bizi tanış etdin. Ya Rəbb, yollarını bizə göstərdin. Əyri yollardan bizi azad etdin. Şükürlərlə dolu bir həyatı bizə bəxş etdin, ya Rəbb. Dilimizi, ağzımızı məhz etdin, ya Rəbb. Süfrələrimizi bəzədin, ya Rəbb. Boş qablarımızı doldurdun, ya Rəbb. Sənə şükür olsun, sənə izzət olsun. Minnətdarıq sənə. Həmd edirik sənin qarşında, ata. Camlarımızı ağzına dək doldurduğun üçün, bizi bəzədiyin üçün, ya Rəbb. Bizi öz ətrinlə tanış etdiyin üçün. Ya Rəbb, sənə şükür olsun. Milyonlar dəfə sənə şükürlər edirik və doymuruq sənə şükür etməkdən, ya Rəbb. Çünki sən layiqsən. Bu alqışa, bu izzətə sadəcə və sadəcə sən layiqsən. Haleluya. Xarüqələr yaradan, möcüzələr göstərən, xəstələri sağaldan, ölüləri cənazələrdən qaldıran Rəbbə şükürlər olsun. Canını, qanını fəda edən, o çarmıxı sona qədər aparan Rəbbimizə şükürlər olsun. Ölüb və üçüncü gün dirilən Rəbbimizə şükürlər olsun. Bizim gözümüzdə olan o pərdəni bizdən aldığın üçün, O pərdədən bizi azad etdiyin üçün, başımıza, ya Rəbb, o zirehli dəbilqəni qoyduğun üçün, belimizə həqiqət kəmərini bağladığın üçün sənə minnətdarıq, ya Rəbb. Halleluya, ata. Bütün, ata, yer üzərində olan bazı qardaşlar üçün, ata, sənin qarşıva gəlirik. Səndən istəyirik, səndən diləyirik. Çünki sənin kəlamın deyil. Diləyin, sizə veriləcəkdir. Mənim adımla yer üzərində nə dilərsinizsə, o da sizə veriləcəkdir. Əgər mənim iradəm, istəyimdirsə, o sizə veriləcəkdir. Ata, biz sənin iradən, istəyin olmayan heç bir şey istəmirik. Biz səndən, sənin bizə verəcəyin, bizə layiq gördüyün şeyləri istəyirik, ya Rəbb. Ya Rəbb, çünki biz, ata, bilmirik. Bilmirik bəzən nə istəyirik. Ancaq sən daha gözəl bilirsən. Bizə nə xeyir gətirər, nə bəhər gətirər. Ya Rəbb, şükürlər olsun. Minnətdarıq sənə, ata, bu toxumlara görə ki, sən bizim əlimizə verirsən. Biz o toxumları səpirik. Biz o toxumlarla, ata, daha da yaxşı davranırıq, ya Rəbb. Yaxşı yerlərə düşsün deyə, daşlıqlarda qalmasın deyə, iki daşın arasında qalıb çıxılmasın deyə. Biz, ata, sənin bizə öyrətdiyin hər bir vəziyyətə, ata, hər bir sözə inamla yanaşırıq. Şükürlər olsun, izzət olsun. Minnətdarıq sənə, ata, yerin göyün sahibi, hər bir gücə, hər bir qüdrətə malik olan ata, sənə şükür olsun, sənə izzət olsun. Bizim yaradanımız, bizim Rəbbimiz o qədər xeyirxahdır ki, ata, sənə şükür olsun, ata. O qədər mərhəmətlidir ki, sənə şükür olsun, sənə izzət olsun. Sənin kəlamın deyir ki, ağzınızı həmdlərlə açacaqsınız. Həqiqətən də, ata, bu ağzı sən dəyişdin, ya Rəbb. Bu ağza sən sözlər qoydun, ya Rəbb. Sən bizi, ata, o qədər biliyinlə, zəkanla doldurdun ki, sənə şükür olsun, sənə izzət olsun. Minnətdarıq Yaradanımıza, bizi qurtaran, xilas edən, yer üzünün hər bir vəziyyətindən, iblisin təzyiqindən bizi azad edən Rəbbimizə şükürlər olsun, izzət olsun. Şükür və izzət ancaq və ancaq sənədir, ya Rəbb. Rafamız, Elşadayımız, gücə, qüdrətə sahib olanımız, şəfa verənimiz sənə şükürlər olsun. Biz artıq, ata, ya Rəbb, qayğı çəkmirik. Biz artıq xəstə olmamağımızı iqrar edirik. Biz bilirik ki, ata, sənin sözün bizi dəyişir. Sənin sözün bizi düzgün yerlərə aparır. Ya Rəbb, ya Rəbb, biz düzgün müayinədən keçirik, ya Rəbb. Sənin ismində, sənin adında. Sənin sözün bizi dəyişir. Sənin sözün bizi tamamilə sağaldır, ya Rəbb. Sənə şükür olsun. Sənə izzət olsun. Yaradanımıza izzət olsun. Məhəbbəti ilə, mərhəməti ilə bizi qurtaran atamıza şükür olsun. Sənin ölümün bizim günahlarımızı tamamilə yox etdi. Sənin dirilişinlə biz yeni həyata qədəm qoyduq, ya Rəbb. Ya Rəbb, canını bizim üçün qurban verdiyin üçün, istiraplar çəkdiyin üçün, ya Rəbb. Ya Rəbb, sən o qədər gözəl işlər gördün ki, yer üzərində. Nümunə oldun, ya Rəbb. Bizə hər şeyi göstərdin, mərhəməti, məhəbbəti göstərdin, bir-birimizə qulluğu göstərdin, ya Rəbb. Sən şükür olsun. Sən, ata, son anlarında, son günlərində şagirdlərin ayaqlarını belə yudun. Ya Rəbb, ya Rəbb, minnətdarıq sənə, ata. Minnətdarıq sənə, ata. Şükürlər, izzətlər olsun, ata. Bu qayğıya görə, bu gözəlliyə görə, bu nümunəliyə görə, ata, şükürlər olsun. Ya Rəbb, ya Rəbb, sənin sözünü eşitdiyimiz üçün sənə minnətdarıq. Səni dinlədiyimiz üçün sənə minnətdarıq. Ya Rəbb, sənin, ata, yanında olduğumuz üçün sənə minnətdarıq. Bunları sən bizə bəxş etdin. Çünki biz, ata, bir zamanlar sənə o qədər uzaq idik ki, ancaq sən gəldin, ata. Sənin gəlişin bizim həyatımızı tamamilə tamamladı, ya Rəbb. Yarımçıqlıqdan, qəriblikdən, məyusluqdan, bədbinlikdən, qürurdan bizi azad etdi. Sənin gəlişin bizim həyatımızı yönləndirdi. Bizim həyatımız işıq saçdı, ya Rəbb. Bütün qaranlıqlar, bütün vəziyyətlər bizim həyatımızdan yox oldu, ya Rəbb. İzzət olsun bizim yaradanımıza. İzzət olsun. Halleluya. Səni eşitdikcə biz sağalırıq. Səni eşitdikcə biz həyatda yaşamağı öyrənirik. Ya Rəbb, hər vəziyyətdən necə çıxmağımızı öyrənirik, ya Rəbb. Şükürlər olsun, izzət olsun bu gözəlliyə görə. Bu bəxş etməyə görə biz sənə minnətdarıq. Ya Rəbb, bu bizim şücaətimiz deyildi. Bu sənin tərəfindən bizə verilən bir bəxşişdir. Bu sənin tərəfindən bizə verilən bir ənamdır. Çünki sənin kəlamın deyir, hər bir gözəl şey göylər atasından gəlir. Həqiqətən ata, sən göylərdən yer üzünə endin, ya Rəbb. Və yenidən ata göylərə qalxdın. Və yenidən də sənin gəlişin olur ata. Biz onu gözləyirik, ya Rəbb. Biz sənin gəlişini gözləyirik, ya Rəbb. Ya Rəbb, sənə şükür olsun. Sənə izzət olsun ata. Bizim Rəbbimiz göylərdən yer üzünə enən Rəbbdir, atadır, Xudavənddir. Həyatımızı yönləndirəndir. Halleluya. Şükürlər, izzətlər olsun. Yaradanımıza şükürlər, izzətlər olsun. Halleluya. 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 Ata, Oğul, Müqəddəs Ruh naminə. Amin.